Xeyir olsun, hörmətli izləyicilər. Satışa bir üç otaqlı evimiz çıxıb. Ev Biləcərin mərkəzi deyilən yerində yerləşir, Axsaraya yaxın yerlərdə. Parka yaxındır. Astanovkaya çox yaxındır. Hörmətli izləyicilər, buyurun baxın, sona qədər izləyin, bəyənin. Abunə olun, abunə olan zaman zıngırov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun, hər videolar bölməsində hər qiymətli evlərimiz var. Bura dəhliz hissəsidir. Dəhlizdən sağ tərəfə girişli bir geniş bir zaldır. Haradasa 5.50-nin ya 5 metrənin bir 9 metrəyə, 10 metrəyə bir geniş bir zaldır. Ev çox gözəl dizaynla təmir olunub. Diqqətlə baxın. Buradan dəhlizdən yenə sol tərəfdə keçən kimi bir sanuzeldir. Burada təmir olunub, tam təmirdir. Aksesuarlar da quraşdırılıb, hazırdır. Buradan da bir mətbəxə keçirik. Burada mətbəx hissəsidir. Ev çox gözəl. Yer parketdir, təmiz parketdir. Hətta divarlar da çox qalındır. Buradan sağ tərəfdə bir geniş bir yataqdır, 20 kvadrat olar haradasa. Diqqətlə baxın, yataq otağıdır. Ev çox hündürdür, tavanı çox hündürdür. Buradan da keçirik yenə bir yataq otağına. Burada haradasa yenə 15 kvadrat olar. Tam təmirlidir. Gizli işıqları var. Diqqətlə baxın, təmirli olub hamısı. Burada həyəti deyil. Həyətinə maşın girməsə də, amma girməyinə girəb, o sadəcə darvaza qoyulmayıb. Amma oturmağa yaxşı yeri var, üstü də bağlı yerdir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrim versin.